Bugün Çin'in paytaxtı Pekində 24-cü Qış Olimpiya Oyunlarının açılış mərasimi keçiriləcək. Unikal xarici kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, tədbir Pekin Milli Stadionunda təşkil olunacaq. Mərasim Bakı vaxtı ilə saat 16:00-da başlayacaq. Dünən isə ənənəvi məşəl estafeti olub. Bu estafetdə 68 yaşlı Çinli aktor Jack Chan da iştirak edib. O məşəli Çin səddi boyunca daşıyıb. Aktorun estafetə qatılması isə müsbət qarşılanıb.